Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şrahli sadri ve yassirli emri. Vahlul ukdeten min lisani yafkahu kavli. Aziz Müslümanlar, amınıza eləcə də özümə Allah'tan qorxmağa nəsət edirəm. Biləsiniz, Allah insanlara saysız hesabsız nimetler bəxş etmişdir. Bu xüsusda ucu Allah buyurur: وَاِنْ تَعُدُّوا نِعْمَةَ اللّٰهِ لَا تُحْصُوهَا اِنَّ الْاِنْسَانَ لَظَلُومٌ كَفَّارٌ. Eğer Allah'ın nimetlerini sayacak olsanız, onları sayıp qurtara bilməzsiniz. Həqiqətən, insan çox zalim, çox nankordur. Allah'ın insanlara bəxş etdiyi həm dünya, həm də ahirət nimətləri vardır. Allah dünya nimətlərini hər kəsə verir. Ahirət nimətlərini isə yalnız mümin bəndələrinə bəxş edir. Allah'ın insanı yaratması, ona ağıl verməsi, ruzi, ailə, övlad, xoş gün güzaran və s. dünya nimətləri bəxş etməsi, ha belə, kainatı onun hizmeti için yaratması, göyü tavan, yeri de döşeme etmesi, onun için yollar, çaylar, denizler, heyvanlar ve ağızlar yaratması, bütün bunların hamısı Allah'ın insanlara bəxş etdiyi sayısız hesabsız nimetlerdir. Dünya nimetleri içerisinde en büyük nimet ise hidayet nimetidir. Allah onu yalnız sevdiği bəndələrinə əta edir. İbn-i Məsud radiyallahu anh deyir ki, Allah dünya malını sevdiyinə də verir, sevmədiyinə də. Hidayət və imanı isə ancaq sevdiyinə bəxş edir. Bu xüsusda uca Allah belə buyurur: Vallahu yəd'u ilə dəris sələm və yəhdi mən yəşəu ilə sıratın müstəqim. Allah əminəmanlıq yurduna, cənnətə çağırır və istədiyini doğru yola yönəldir. Allahın bu dünyada möminlərə bəxş etdiyi ən böyük nimətlərdən biri də mübarək Ramazan ayıdır. Odur ki, Allahın bizə bəxş etdiyi bu böyük nimətə gündüzləri oruç tutmaqla, gecələri də qiyam-ı leyldə keçirməklə şükür etməliyik. Uca Allah Əl-Bəqərə surəsinin 185-ci ayəsində insanlara bu ayda oruç tutmağı əmr edir. Və ayənin sonunda bəlkə şükr edəsiniz deyir. Demək, oruç tutanların hamısı şükr edən mömin sayılmır. İçərlərində münafiqlər və cahillər də vardır. Yaxşı, bəs şükür edən bəndə olmaq üçün nə etməliyik? İbnül Qayyim Rahiməhullah Tariqül Hicrətin kitabında şükür haqqında danışarkən deyir: Əsl şükür Allaha itaət edərək, ona boyun əyərək və onu sevərək onun nemət verən ilah olduğunu etiraf etməkdir. Kim verilmiş nemətin nimet olduğunu dərk etməsə, şükür edən bəndə sayılmaz. Kim verilmiş nimetin nimet olduğunu dərk etsə, lakin nimet verəni tanımasa, o da həmsinin şükür edən bəndə sayılmaz. Kim verilmiş nimeti və nimet verəni tanısa, lakin nimet verəni inkar etdiyi kimi, bilərəkdən bu nimeti də inkar etsə, nimətə küfr etmiş sayılar. Kim verilmiş niməti və nimət verən Rəbbini tanısa, bu nimətin onun tərəfindən bəxş edildiyini etiraf etsə, lakin ona itaət etməsə, onu sevməsə və ondan razı qalmasa, şükür edən bəndə sayılmaz. Və nəhayət, kim verilmiş niməti və nimət verən Rəbbini tanısa,
bu nimetin onun tərəfindən bəxş edildiğini etiraf etsə, ona itaat etsə, onu sevsə və ondan razı qalsa, bu nimeti onun yolunda və onun itaatinə sərf etsə, həqiqi şükr edən bəndə sayılır. İbn-i Qeyyim rahimahullah həmsinin Mədarüc-ü Salikin kitabında bu mövzudan danışarkən deyir, şükür 5 qayda üzərində qurulur. Şükredən kimsənin şükr edilən Allaha itaat etməsi, onu sevməsi, onun nemət bəxş etdiyini etiraf etməsi, bu nemətə görə ona şükr etməsi və bir də bu neməti onun sevmədiyi işlərə sərf etməməsi. Bu 5 qayda şükrün əsasını təşkil edir. Və şükür bu qaydalar üzərində qurulur. Və əgər bu əsaslardan biri aradan qalxarsa, yerdə qalanlarına da xələl gələr. İbn-i Qeyyim rahimahullahın sözü burada tamamlanır. Uca Allah mübarək Ramazan ayını mömin qullarına bəxş etmişdi ki, bunun sayəsində onların imanını və təqvasını artırsın. Bu ay bir çox xüsusiyyətlərinə görə digər ayların hamısından üstün sayılır. Həmin xüsusiyyətlərdən biri də Qur'an-ı Kerimin məhz bu ayda nazil olmasıdır. Bu xüsusda Uca Allah belə buyurur. Şəhru Ramadan əlləzi unzilə fihil Qur'anu hudəllin nəsi və bəyinətin minəl hudə vəl furqan. İnsanlara doğru yolu göstərən, bu yolun və haqqı batildən ayırt edənin açıq aydın dəlilləri olan Qur'an Ramazan ayında nazil edilmişdir. Diqqət edin, Uca Allah məhz bu mübarək ayı seçmiş və Qur'anı nazil etmək üçün bu ayın mübarək gecəsində min aydan xeyirli olan Qədir gecəsində nazil etmişdir. Qədir surəsinin 1-ci ayəsində belə buyurulur. İnna enzelnahu fi leylatil qadr. Biz bu Qur'anı Qədir gecəsində nazil etdik. Xüsusilə qeyd etmək lazımdır ki, Qur'an Ramazan ayında bütövlüklə dünya səmasına Beytül İzzəyə nazil olmuş, sonra 23 il ərzində oradan hissə-hissə yeryüzünə nazil edilmişdir. Bütün bunlar Ramazan ayının mübarək bir ay olduğuna dəlalət edir. Bir qədər əvvəl oxuduğumuz ayədə bildirilir ki, Quran insanlara doğru yol göstərən və haqqı batildən ayırt edən bir kitabdır. Peyğəmbər sallallahu aleyhi və səlləm və onun sahabələri bu ayda Quranı çox oxuyardılar. Odur ki, müsəlmanlar başqa aylardan fərqli olaraq bu ayda Quranı çox oxuyurlar. Hətta bir çox alimlər bu ayı Quran ayı adlandırmışlar. Bu ay bizə bəxş edilmişdir ki, bəlkə şükr edənlərdən olaq. Şükr edənlərdən olmaq üçün isə bu ayda çoxlu ibadətlə məşğul olmaq, ələl xüsusda Quran oxumaq gərəkdir. Bunun üçün Quran oxumağın fəzilətini bilməliyik. Quranın fəzilətinə dair 50-dən çox hədis rəvayət edilmişdir. Bunların hamısını bilsəniz, Quranı əlinizdən yerə qoymazsınız. İmkan tapdıqca onu oxuyarsınız. Bu hədislər Quran oxumağın fəzilətindən xəbər verən hədislərdir. Biz onlardan bir neçəsini xatırladacaq ki, Quran oxumağa olan istəyiniz artsın. Rasulullah sallallahu aleyhi ve sellem demişdir, bu Quran bir ipdir. Onun bir ucu Allahın əlində, digəri də sizin əlinizdədir. Ondan möhkəm yapışın. Siz ondan möhkəm tutduqca heç vaxt zəlalətə düşməz və əsla həlak olmazsınız. Başqa bir hədisdə o demişdir, kim Allahın kitabından bir hərf oxusa, buna görə savab qazanar. Bu savab 10 savaba bərabər olar. Mən demirəm ki, əlif, ləm, mim
bir yerdə bir hərfdir. Lakin əlif bir hərf, ləm bir hərf, mim də bir hərfdir. Peyğəmbər sallallahu aleyhi ve sellem demək istəyir ki, Quranı oxuyarkən əlif, ləm, mim deyəndə artıq 30 savab qazanmış olursunuz. Hər hərf 10 savaba bərabər olur. Digər bir hədisdə də Rasulullah sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Hər kim gecə namazında 10 ayə oxuyarsa, qafillərdən sayılmaz. 100 ayə oxuyarsa, itaətkarlardan hesab olunar. Və nəhayət, 1000 ayə oxuyarsa, olduqca çoxlu savab qazanar. Diqqət edin, 1000 ayə. Bizdən öncə yaşamış müsəlmanlar, sələflər, böyük alimlər bir gecədə 5-6 cüz oxuyardılar. 4 günə, 5 günə, bəziləri 3 günə Quran-ı Kerimi xətm edərdilər. Onlar bu hədisləri bilirdilər. Bilirdilər ki, nə qədər çox Quran oxusan, o qədər də savabın çox olacaq. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Quran oxuyan və onu əzbərdən bilən adam möhtərəm və müti mələklərlə eyni dərəcədədir. Çətinlik çəkə-çəkə daim Quran oxuyan adam isə iki qat savab qazanır. Başqa bir hədisdə o demişdir. Quran qiyamət günü havadarlığı qəbul olunacaq şəfaətçi həm də çatdırdığı xəbərləri təsdiqlənəcək xəbərçidir. Kim onu önünə alarsa, o onu cənnətə aparar. Kim də onu arxasına atarsa, o onu cəhənnəmə sürüşləyər. Digər bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir. İnsanlar arasında Allahın əzizləri vardır. Sahabələr soruşdular, kimlərdir onlar, ya Rasulullah? O buyurdu, Qur'anı əzbər bilən, gecə gündüz onu oxuyan və ona əməl edən kimsələr. Onlar Allahın əzizləri və onun ən yaxınlarıdır. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Qiyamət günü Qur'an gəlib onu oxuyan adam üçün, Ey Rəbbim, ona bəzək ver, deyəcək və dərhal həmin adamın başına kəramət tacı qoyulacaq. Sonra o, Ey Rəbbim, onun bəzəyini artır, deyəcək. Onda ona kəramət əbası geyindiriləcək. Sonra o, Ey Rəbbim, ondan razı qal, deyə xahiş edəcək və Rəbbi ondan razı qalacaq. Sonra o adama belə buyurulacaq. Oxu, yüksəl. Oxuduğun hər bir ayəyə görə sənin gözəlliyin artacaqdır. Bu dünyada nə qədər çox Quran oxusanız, axirətdə dərəcələriniz o qədər yüksək olacaq. Sonda hamımız üçün Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahumma inna ibaduk, əbnəu əbdik, əbnəu əmətik, nasiyyətuna biyədik, madin fīnə hukmuk, adlun fīnə qadauk. نسألك بكل اسم هو لك سميت به نفسك أو أنزلته في كتابك أو علمته أحدا من خلقك أو استأثرت به في علم الغيب عندك أن تجعل القرآن ربيع قلوبنا ونور صدورنا وجلاء حزننا وذهاب همنا اللهم biz senin kulunuz. Atalarımız ve analarımız da senin kullarındır. Bizi idarə etmək sənin əlindədir. Barəmizdə verdiyin hökm yerinə yetəndir. Bizə yazdığın tali ədalətlidir. Sənə özünə verdiyin və ya kitabında nazil etdiyin, yaxud yaratdıqlarından kiməsə öyrətdiyin, yaxud da öz yanında olan qeyb elmində saxladığın, özünə aid olan hər bir adla yalvarırıq ki, Qur'anı qəlbimizin baharı və köksümüzün nuru edəsən. Üzüntümüzün aradan qalxması
və kədərimizin getməsi üçün səbəb edəsən. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu iləyik.